İkinci grup Qarabağ qazisi Səmədov Qanat Musaoğlu. Kəlbəcər rayonunda, Kəlbəcər rayonu Zülfüqarı kəndində anadan olmuşam. Zülfüqarı Sovetliyin Qaragülük kəndində. 91-ci orta məktəbi bitirib Mingəçevir şəhərinə təhsil almağa gəldim. O da elə oldu ki, müharibə dövrünə düşdü. Mingəçevirdən Qubadlı Laçın bölgəsinə 706 saylı hərbisiyə döyüşə getdim. Laçın Qubadlı uğrunda döyüşdüm və sağlamlığımı torpaqlar uğruna itirmişəm. 93-cü ildə də Kəlbəcər düşmən təcavüzünə məruz qaldı. Valideynlərim doğulduğum Qaragünə kəndindən, Kəlbəcər rayonundan Mingəçevir şəhərinə pənah gətirdilər. Əvvəl Mingəçevirdə məskunlaşdılar, sonra Bərdədə məskunlaşdılar. Hal-hazırda valideynlərim rəhmətə gedib, qardaşım rəhmətə gedib. Yəni mən özüm qaçqın deyiləm. O torpaqlarda döyüşdüyüm üçün, Kəlbəcərli olduğum üçün müzəffər olduğunun sərkərdəsindən, möhtərəm prezidentimizdən xahiş edirəm ki, şəhidlərimizin ruhuna xatir Kəlbəcərdə mənim yenidən qayıdıb, o ailənin yeganə varisi olaraq doğulduğum kənddə qayıdıb, məskunlaşıb, orada yaşamağım üçün bana öz köməyini göstərsin. 44 günlük müharibə dövrdə xəstəxanada işlədiyim üçün bütün o yaralıları gördüm, hətta şəxsi maşınla Beyləqana, döyüş bölgəsinə, Ballı qaya, vətənimiz uğruna döyüşən əsgərlər şəxsi qazancımdan, dövlət tərəfindən verilən pensiyadan, prezident təqaüdündən aldığım maaşdan imkanım çatan ərzaq yardımı, maddi yardımlar eləmişəm. Və bir daha da cənab prezidentə təşəkkürüm və minnətdarlığımı bildirirəm ki, Azərbaycan xalqına bu qələbə sevincini yaşatdı. Azərbaycanın müzəffər ordusu bütün dünya, bütün dünya dövlətlərinə Azərbaycan dövlətinin kim olduğunu, bütün gücünü dəmir yumruğuna göstərdi. Cənab prezident, bir daha sizdən xahiş edirəm ki, mənim Qarabağ qazisi olaraq o Qaragülük kəndində doğulub böyüdüyüm bir qazi kimi ailənin yedinli varisi olduğuma görə şəhidlərimizə xatir, ruhuna xatir mənim Kəlbəcərdə qayıdıb yaşamağım üçün mənə əlinizdən gələn köməyi əsirgəməyəsiniz.